Almaniyada mühacirətdə yaşayan bloger Qabil Məmmədov ona fiziki hücum olduğunu bildirib. Mühacir bildirib ki, yaşadığı binada onun gözünə naməlum şəxslər qaz bombası sıxıb. Öz balaca körpə balalarımızın yanında bizə hücum oldu. Yəni mənim balam blokda, mənim bağırtımı eşidir, balam orada bağırır, mən burada bağırıram. Üzümə qaz bombası sıxdılar. 3 və ya daha artıq adamlar adamların vasitəsilə 3 gün çörək yeyənmədim. 3 gün necə deyirlər, başımı qaldıramadım. Hospitallar, həkimlər, kriminal polis. Ölərik, əyilmərik. Ölərik, sınmalıq. Ağlınızı özünüzə verməyin, Əliyevlər. Bunlar heç boş şeylərdir, belə hücumlar bizim üçün deyil, milçək bir şey deyil, ürək bulandırır. Bu Əliyevlər ilə milçək kimi bir şeydir. Azərbaycan Ankaradakı səfirliyi Çindən Türkiyəyə təxliyə ediləcək Azərbaycan vətəndaşlarını gözləyir. Bu barədə səfirlikdən məlumat verilib. Səfirlikdən bildirib ki, Türkiyənin Səhiyyə Nazirliyi ilə əlaqəli şəkildə vətəndaşlarımıza lazım olan bütün köməkliyi göstərmək üçün hazır vəziyyətə gətirib. Azərbaycan vətəndaşları 14 gün ərzində karantində saxlanılacaq. Nazirlik uyğun gördüyü vaxtda səfirlik həmin şəxslərlə görüşəcək. Türkiyənin Səhiyyə Nazirliyi ilə mütəmadi əlaqədəyik. Həmin vətəndaşlarımız üçün hazırda bizim edə biləcəyimiz bir şey yoxdur. Ehtiyac olduğu vaxt onların yanında olacağıq. Ümumdünya Səhiyyə Təşkilatının açıqlamasında virusun özünü biruzə etmə müddəti 14 gün olaraq müəyyən edildiyi üçün 2 həftə onlar qapalı şəraitdə həkim nəzarətində olacaqlar. Həmin müddətdən sonra vətəndaşlarımızın ölkəmizə göndərilməsində də yaxından iştirak edəcək, səfirlikdən bildirilib. Türkiyə Suriyanın şimal-qərb əyaləti İdlibə hərbi əməliyyat başlada bilər. Prezident Rəcəb Tayyib Ərdoğan cümə günü Rusiyanın dəstəklədiyi Suriya hökumət qüvvələrinin hücumlarının yeni qaçqın dalğası riskinə səbəb olduğunu qeyd edərək bildirib. Rusiya hava qüvvələri tərəfindən dəstəklənən Bəşər Əsəd qüvvələri ötən həftədən etibarən İdlibə doğru sürətlə irəliləyib. Suriyanın təxminən 900 illik müharibəsindən geriyə qalan üsyançıların son böyük qalası olaraq tanınan şəhər Maarat əl-Numan da daxil olmaqla hökumət qüvvələri onlarla şəhəri ələ keçirib. Kimsə torpaqlarımızı təhdid edərsə, biz lazım olana edəcəyik. İdlibdəki vəziyyət tez bir şəraitdə normala dönməzsə, yenidən eyni yola əl atmaqdan başqa çarəmiz qalmayacaq, Ərdoğan vurğulayıb. Prezidentin İctimai Siyasi Məsələlər üzrə sabiq köməkçisi Əli Həsənovun məxsus informasiya agentliyi azadinform.az fəaliyyətini dayandırıb. Məlumata görə agentliyin ləğvi dünən axşam kollektivə elan edilib və bu gündən bütün əməkdaşların müqavilələrə xitam verilib. Dünən gecədən saytda heç bir yeniləmə yoxdur. Xatırladaq ki, 1999-cu ildən fəaliyyət göstərən Azad Inform İnformasiya Agentliyi Əli Həsənovun əsas media orqanlarından idi. O vəzifədən azad edildikdən sonra nəzarətindəki saytlar fəaliyyətini dayandırmağa başlayıb. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.